Mədəniyyət Nazirliyi Azərbaycanın musiqi mədəniyyətinin təbliğ edilməsi, mədəniyyət obyektlərinə marağın daha da artırılması məqsədi ilə Şərqin Musiqi Paytaxtına Səyahət adlı mədəni marşrut layihəsi hazırlayıb. Mövzunu Mədəniyyət Nazirliyinin Xalq Yaradıcılığı və Mədəni Marşrutların İnkişafı Şöbəsinin müdiri Vüqar Şıxəmmədovlə müzakirə edəcək. Vüqar müəllim, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm. İlk mədəni marşrutdan əcnəbi qonaqlar nə vaxtdan yararlanmağa başlayacaqlar? Onu qeyd edim ki, həm Azərbaycana gələn qonaqlar, həm Azərbaycan vətəndaşları belə unikal, maraqlı layihədən artıq növbəti həftədən etibarən yararlana biləcəklər və Mədəniyyət Nazirliyi hətta kütlə informasiya vasitələrinin nümayəndələri üçün və müxtəlif müəssisə və şirkətlər üçün də ilk belə deyək də, bu mədəni marşrutu təqdimatını eləyəcəklər interaktiv formada və marşrut onu tamaşaçıların diqqətinə çatdırım ki, Mədəniyyət Nazirliyində artıq yeni bir istiqamətdir bu mədəni marşrutlarla iş və mədəni marşrutların inkişafı ilə iş və düşünürük ki, bu görüləcək işlər birbaşa Azərbaycan tanıdılmasına, Azərbaycan mədəniyyətinə, mədəni irsinə təbliğatına xidmət edəcək və konkret olaraq Şərqi Musiqi Paytaxtına Səyahət adlı mədəni marşrutundan danışırıqsa, bu marşrutun özəlliyi ondan ibarətdir ki, 4 gün müddətində ölkəmizə gələn əcnəbi qonaqlar, deməli, Bakının bütün musiqi ilə bağlı həm müəssisələrinə, həm dahi bəstəkarların, dahi musiqişünasların abidələrinə ziyarət etmək imkanı olacaq. Eyni zamanda ev muzeyləri bilirsiniz ki, fəaliyyət göstərir, onlarla tanış olmaq imkanı olacaq və əlbəttə ki, hər gün yəni günün sonunda müxtəlif teatr konsert məsələ musiqi ilə bağlı musiqili teatr, filarmoniya, Beynəlxalq Muğam Mərkəzi, Heydərəliyev Sarayı və digər məsələlərdə musiqi ilə bağlı məsələlərdə keçirilən teatrlar və yaxud konsert məsələlərinə də keçirilən tamaşalara baxmaq imkanı qazanacaqlar. Azərbaycan daxilində daha hansı bu kimi layihələr həyata keçiriləcək? Onu qeyd edək ki, mədəni marşrutların istiqamətləri olduqca müxtəlif və fərqlidir. Konkret olaraq qısa müddətli qeyd etdiyim musiqi paytaxtına səyahət marşrutu ilə yanaşı növbəti layihələrimizdən biri Azərbaycan rəssamlığı ilə bağlı olacaq və Azərbaycan ədibləri ilə. Bilirsiniz ki, ümumiyyətlə Azərbaycan mədəniyyəti olduqca zəngindir və bu mədəni irs daim uzun illər artıq ötən əsrlərdən belə qonşu ölkələrdə, region ölkələrində və beynəlxalq aləmdə kifayət qədər tanınır və insanları hər zaman zövq verir. Və qeyd etdiyim həm Azərbaycan musiqisinin tanınması, həm Azərbaycan incəsənətinin, tətbiqi sənət nümunələrinin tanınması, eyni zamanda ədiblərimizin, yazıçılarımızın, şairlərimizin tanınması üçün də növbəti layihələr bu istiqamətdə olacaq və digər tərəfdən onu da qeyd etmək yerinə düşər ki, bilirsiniz ki, Azərbaycanda il ərzində müxtəlif beynəlxalq mədəniyyət tədbirləri keçirilir. Buna müxtəlif musiqi festivalları, müxtəlif mədəniyyətlə bağlı beynəlxalq layihələr ilə təsadüf edək ki, teatr konferansında artıq bugün öz işinə başladı və bu qəbildən olan tədbirlər üçün də ayrıca belə mədəni marşrutların hazırlanması nəzərdə tutulur. Və onu qeyd edək ki, bilirsiniz, bölgələrdə də müxtəlif festivallar, tutaq ki, hər bölgəyə xas festivallar, bayramlar keçirilir və bu bayramlar üçün də özəl olaraq, xüsusi olaraq belə mədəni marşrutların keçirilməsi nəzərdə tutulur və təsadüfi deyil ki, ötən günlərdə Göyçayda keçirilən Nar Festivalına, onu da qeyd etmək yerinə düşər ki, Nazirliyin ilk olaraq bölgələrlə bağlı mədəni marşrutlardan elə Nazirliyin öz həmkarlar ittifaqının üzvləri yararlandılar və məqsəd odur ki, bunu həm elektron kütlə informasiya vasitələri ilə, həm reklam çap məsələsi, mümkün olan təbliğat vasitələri ilə ictimaiyyətə və əcnəbi qonaqlara çatdırmaqdır. Əcnəbilərin Azərbaycan musiqisinə və mədəniyyətinə marağı nə dərəcədədir? Əlbəttə ki, qeyd etdim bunu. Azərbaycan hər zaman
öz yalnız musiqisi deyil, mədəniyyətinin unikallığı ilə tanınıb və təsadüfi deyil ki, UNESCO-nun qeyri-maddi mədəni irs siyahısında Azərbaycan musiqisinin nümunələri, Azərbaycan muğamı, Azərbaycan muğamına aid çalğı alətləri, aşıq sənəti kimi nümunələr UNESCO, yəni ən ali qurum olan UNESCO-da da, UNESCO-nun da qeyri-maddi mədəni irs siyahısına daxil edilib və hər zaman Azərbaycana gələn əcnəbi qonaqlarımız müxtəlif həm beynəlxalq tədbirlər çərçivəsində, həm istirahətə gələn əcəbi qonaqlar hər zaman Azərbaycan musiqisinə olan yüksək diqqətini nümayiş etdiriblər. Bundan yanaşı, Azərbaycan bilirsiniz ki, beynəlxalq tədbirlərdə iştirak edir, xaricdə keçirilən beynəlxalq tədbirlərdə iştirak edir. Azərbaycan mədəniyyət günləri keçirilir müxtəlif ölkələrdə mütəmadi olaraq, həm Heydər Əliyev fondu tərəfindən, həm nazirlik tərəfindən belə layihələr davamlı şəkildə həyata keçirilir və orada iştirak edən zaman həqiqətən canlı olaraq əcnəbilərin Azərbaycan musiqisinə olan yüksək diqqətini biz görə bilirik. Azərbaycan hansı beynəlxalq mədəni marşrutlara qoşulub? Beynəlxalq mədəni marşrutlar müxtəlif istiqamətlərdə dünyanın bir çox beynəlxalq təşkilatları tərəfindən təsdiq olunur və layihələr formasında bu həyata keçirilir. Nümunə olaraq deyim ki, artıq 3 ildir Azərbaycan deməli Avropa Tarixi Termal Şəhərlər Assosiasiyasının üzvlüyünə qəbul edilib. Konkret olaraq Qalaltının simasında. Yaxın aylarda Qəbələ də bu beynəlxalq təşkilata üzv olması nəzərdə tutulur. Bundan əlavə Avropa Şurasının bir neçə layihəsi var ki, şərab yolları kimi, zeytun yolları kimi layihələrə Azərbaycan qoşulması üçün işlər aparılır. Eyni zamanda da BMT-nin bir neçə təşkilatları var ki, bunlar da bilirsiniz, böyük İpək yolu Azərbaycandan keçib. Bundan əlavə qeyd etmək yerinə düşər ki, Aleksandr Cuma Qafqazda layihəsi uzun illərdir işlənir, hazırlanır. Alman məskənləri Azərbaycanda, Yahudizləri kimi layihələr var ki, Azərbaycanda əlbəttə bu layihələrin aktiv üzvü olmağa çox real namizəddir və bunun üzərində tərəfimizdən işlər aparılır. Düşünürük ki, Azərbaycanın tanıdılması, Azərbaycan mədəniyyətinin həm maddi və həm qeyri-maddi mədəni irs nümunələrinin tanıdılması üçün bu marşrutların vasitəsilə təbliğat olduqca vacibdir. Çox sağ olun, Qar müəllim, studiyamıza gəldiyiniz üçün. Təşəkkür edirəm. Xatırladaq ki, studiyamızın qonağı Mədəniyyət Nazirliyinin Xalq Yaradıcılığı və Mədəni Marşrutların İnkişafı Şöbəsinin müdiri Vüqar Şıxəmmədov idi.